Azərbaycan ordusunun əskərinin yaralanması ilə bağlı cinayət işi başlanıb. Hərbi prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə ən saylı hərbi hissənin hərbi qulluqçusu əskər Bəkirov Əli Şükürovunun düşmən tərəfdən odlu silahdan açılmış atəş nəticəsində yaralanması barədə Ağdam hərbi prokurorluğuna məlumat daxil olub. Məlumat əsasında izahatlar alınıb, fakt üzrə cinayət işi başlanılaraq şahidlər dindirilib. Müvafiq ekspertizalar təyin edilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib, hazırda istintaq davam etdirilir.